Masal rayonundan reallıq TV-yə şikayət məktubları daxil olub. Vətəndaşların redaksiyamıza ünvanladığı məktublarda qeyd olunur ki, Masallının icra başçısı Şahin Məmmədov rayonda sahibkarlardan küllü miqdarda rüşvət almaqla rayonun mərkəzi yerlərini qarış-qarış satmaqdadır. Rayonda yerləşən binaların ətrafındakı torpaq sahələrini də satışa çıxaran icra başçısı sadə vətəndaşların müraciətinə baxmır və problemlərin həllində layiqeyd münasibət göstərir. Şahin Məmmədovun qanunsuz əməlləri ilə bağlı reallıq TV-yə daxil olan faktların bir neçəsini araşdıraq. Xatırladaq ki, Şahin Məmmədov 1959-cu ildə Bərdə şəhərində anadan olub. 17 aprel 2004-cü ildə Samax rayon icra hakimiyyətinin başçısı, 26 dekabr 2005-ci ildə Ağcabədi rayon icra hakimiyyətinin başçısı, 20 noyabr 2019-cu ildə isə Masallı rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilmişdir. 2004-cü ildən bəri icra başçısı vəzifəsini daşıyan Şahin Məmmədovun Ağcabədi rayonunda formalaşdırdığı narazılıq gündəmindən düşməyib. Rayon sakinləri Şahin Məmmədovun digər rayona Masallıya icra başçısı təyin olunmasını bayram etmişdilər. Lakin Masallı rayon sakinləri Şahin Məmmədovun təyinatının acısını indi daha çox yaşamaqdadırlar. Rayonda iş yerləri də Şahin müəllimin qohumları və yaxınları tərəfindən müxtəlif qanunsuz yollarla zəbt olunmaqdadır. Dost mərkəzi ilə işbirliyi quran icra başçısı rayonun mənzil Kommunal Təsərrüfat Birliyindəki ştatları adı olub özü olmayan işçilərlə doldurub. İcra başçısının tapşırığı əsasında iş saatına adları salınan şəxslər ayda bir dəfə məyaqlarını almaqla işlərini bitmiş hesab edirlər. Bu siyahıya məktəb direktorlarının həyat yoldaşları, icra hakimiyyət əməkdaşlarının qohumları və s. daxildir. Təsərrüfat Birliyində çalışan vətəndaş bildirir ki, icra başçısının tapşırığı ilə idarədə işə düzələnlər işə gəlmir və onlar ancaq maaş almaqla kifayətlənirlər. Biz bütün gün ərazidə soyuqda işimizi görürük, onlar isə maaş alır. Məlumatlarda da qeyd olunur ki, Mənzil Təsərrüfat Birliyində adı olub özü olmayan işçilər Şahin Məmmədovu razı saldıqdan sonra işlə təmin olunur və bu statusu qazanırlar. Reallıq TV-yə həmin vətəndaşların adları yazılsa da, biz dəqiqləşdirdikdən sonra həmin siyahını təqdim edəcəyik. Hazırda rayonda narazılıq artmaqdadır. İcra başçısı Şahin Məmmədovun özəl qaydaları və qanundan kənar fəaliyyəti ölkə başçısının etimadını doğrultmamaqla yanaşı rayonda etirazlara səbəb olur. Məmur özbaşınalığından qaynaqlanan problemlərin artması təbii ki, Masallıda prezident aparatına müraciətlərin çoxalmasını labid edib. İcra başçısının isə rayon poçt şöbələrinə verdiyi tapşırıq buxarlara olunan şikayətlərin qarşısını alınmaqdan ibarətdir. Şahin Məmmədovun Masallıda dillərə düşməkdə olan gizli eşq maceraları isə qəzəb və ikrah doğurur. Bu barədə növbəti yazıda. Masallıdan redaksiyamıza daxil olan müraciətlər hazırda araşdırılır. Rayondan ezam olunan əməkdaşımız, rayonda insanların müraciətlərinə icra başçısı tərəfindən göstərilən laqeyd münasibəti təsdiqləyib. Masallıya gələndən sonra bir neçə kəndə gedib görüşlər keçirən Şahin müəllim özünün təbliğatını qurmağa çalışır. Sosial şəbəkələrdə tez-tez görüşlərdə olduğu görüntüsü formalaşdırmağa çalışan icra başçısının bu saxtakarlığı da ifşa olunmaqdadır. Araşdırmalarımız davam edir. Qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.